Aprelin 27-sində Dövlət Film Fondunda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən elan edilmiş Böyük Qayıdış qısa metrajlı sənədli, bədii və animasiya film layihələri müsabiqəsinin sonuncu pitching mərhələsi keçirilib. Pitching mərhələsi layihələrin müəlliflər və istehsalçı şirkətlər tərəfindən müdafiəsi və seçilməsi məqsədini daşıyır. Pitching mərhələsində müsiflər heyəti layihələri təqdim edən şirkətlərin nümayəndələri, ssenari müəllifləri və rejissorlarına suallar ünvanlayıblar. Həmin bu müsabiqənin özəlliyi nədən ibarətdir? Ötən illərdə ssenari müsabiqəsi elan olunurdu Mədəniyyət Nazirliyi tərəfindən. Biz elə qərara gəldik ki, deməli, daha təkmilləşdirilmiş müasir formada dünya təcrübəsindən istifadə edərək film layihələri müsabiqəsini elan edək və həmin bu müsabiqə 3 mərhələdən ibarət idi. Birinci mərhələ sənədlərin qəbulu idi, filmlərin qəbulu. İkinci film layihələrin qəbulu daha doğrusu. İkinci bədii kinematografik cəhətdən dəyərləndirmə. Və bugün üçüncü və sonuncu mərhələdə qeyd etdiyim kimi pitching. Pitching nədir? Deməli, pitching qısa müddətdə 5-10 dəqiqə ərzində gələcək filmin, layihənin təqdimatıdır. Qeyd edək ki, Azərbaycan əsgərinin ölkəmizin ərazi bütövlüyü və suverenliyi uğrunda göstərdiyi qəhrəmanlıq mübarizəsi, yurt həsrəti ilə alışıb yanan həmyerlilərimizin dədəbaba torpaqlarına qovuşması, ha belə arxa cəbhədə yumruq kimi birləşən vətəndaşlarımızın fəaliyyəti mövzularını əhatə edən müsabiqəyə təqdim edilmiş işlərdən ilkin şərtlərə cavab verən 49 layihə, İkinci bədii seçim mərhələsində iştirak hüququ əldə etmişdi. Pitching mərhələsində 30-a yaxın şirkət iştirak edib. İlk dəfədir ki, bu da bir yenilik, bir təşəbbüsdür. Biz irəli sürmüşük onu ki, həmin bu proses canlı yayımda təqdim olunsun geniş ictimaiyyətə. Hal-hazırda deməli Dövlət Film Fondunun rəsmi YouTube kanalında həmin bu prosesi canlı yayımda izləmək olar.